Əzizlər, könüllü olaraq bugün biz də çox sevincli və qürurluyuq. Cənab Ali Başkomandanın rəhbərliyi altında Müzəffər Azərbaycan ordusu Dağlıq Qarabağımızı, Şuşamızı işğaldan geri qaytardı. Bu qələbəni bizə yaratdığı üçün Cənab Ali Başkomandana, Vitse Prezidentimiz Mehriban xanım Əliyevaya və şanlı Azərbaycan ordusuna sonsuz təşəkkürümüzü bildiririk. Eşq olsun Ali Başkomandana, eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Her taşında igidlerin izleri var, zaman zaman yol gösteren ataların sözleri var. Hakka doğru giden yolun açık olsun daim beter.